Salam əzizlərimiz, hər vaxtınız xeyir olsun. 29 Mart 2021-ci tarixdə biz Gədəbər rayonunun Qızılqaya kəndindəyik. Həmin bu kəndin 4 şəhidi var, şəhidlərdən biri də Həsənov Röyal Arzu oğlu. Biz bugünkü gündə şəhid qardaşımızın evindəyik və tək gəlməmişik. 1-ci və 2-ci Qarabağ qazilərlə bir yerdə gəlmişik. Hər vaxtınız xeyir olsun, özünüzü təqdim edərdiniz. 1-ci Qarabağ müharibəsinin döyüşçü qazisi Allahverdiyev Nizami Bəhlul oğlu. Əziz qardaşlar, əziz qonşular, şərəfli Azərbaycan xalqımızın türk elləri. Mən bu gözəl, şərəfli bir qardaşın ürək sözlərimi deməyə oturub deyə bilmərəm. Mən istərdim ki, ayaq üstə bir danışım. Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə öz qızıl qanı ilə Azərbaycanın və özünün qızıl tarixini yazan şəhidimiz Həsənov Röyala belə deyək, şəhidlər ölmür, şəhidlər Allahın evinə köçür. Bizim qardaşımız bütün dünyaya bəyan elədi ki, Azərbaycan igidləri ölməzdir. Anadan, atadan, evladdan da çox, çox sevdiyi vətənindən ötürü ölə bilir, şəhid ola bilir. Qəhrəmancasına, çünki torpağı anadan da, atadan da, evladdan da çox sevən oğullarımız belədir. Şəhidimizin qəhrəmanlığı onun üzündədir. Vətən uğrunda ölümə getməyə, şəhid olmağa qeyrəti də var, şərəf ləyaqəti də var. Biz minnətdarıq belə oğlanlara. Bunları doğan ana, bunları doğan ananın qarşısında və atasının verdiyi halal o çörəklə böyümüş bu şərəfli evladlar ancaq qəhrəman ola bilir, igid ola bilir. Çünki vətənini çox sevir. Cəmi şəhidlərimizin qarşısında Azərbaycan torpağımızın, torpaqlarımızın azadlıq uğrunda gedən döyüşlərdə şəhid olan bütün şəhidlərimizin qarşısında baş əyirik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Torpağı, suyu, vətəni sevən evladlar ölmürlər. Bizə Azərbaycanımızın, xalqımızın ürəklərinə, qəlbinə sevinci yaşadan, dadıran bu qəhrəmanlar bizim daxilimizdə əbədi yaşayacaq. Şəhidlər ölmür, şəhidlər Allahın evinə keçir. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Amin. Amin. Əvvəla şəhid atası qarşında baş əyirik. Allah rəhmət eləsin, əziz qonşularımız. Allah sizin canınızı can sağlığı versin. Həsən Ağdərəl, mən özüm 2-ci Qarabağ döyüşçüsü, Qarabağ qazisi Xəyal Urdu. Şəhidimiz Həsən Ağdərəl qarşısında baş əyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Allah sənə ata var eləsin. Belə bir övbat böyüdüb, oraya başa çatırsan. Şəhidlər heç vaxt ölmür. Şəhidlər hər zaman, hər an yaşayır. Bizim qəlbimizdə, Azərbaycanın qəlbində yaşayır. Biz nə qədər ki şəhidlər var, hamısının qarşısında baş əyirik. Öz minnətdarlığımızı çatdırırıq. Onu ətər deyim, dünyaya gətən ananın qarşısında baş əyirik. Allah sizləri var eləsin. Kim belə bir övlad böyük boy başa çatmışsınız, Azərbaycan igidi. Allah hər bir kəsdən razı olsun. Bugünkü gündə biz gəldik, sizə gəlib burada əyləşmişsiniz. Yəni, şəhidlərə Allah rəhmət eləsin. Cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət edirəm. Ailə üzvlərinə Allahdan səbir edirəm. Mən Qocayev Xəqani Germanoğlu 2-ci Qarabağ müharibəsi döyüşündə iştirak etmişəm. Şıxan kəndi istiqamətində yaralanmışam. Həsənov Röyal, necə demək olar, bütün Azərbaycan xalqın gözü, yəni ucalıb da, yəni and Allah, yəni fəxrimizdir bizim. Allah ona qəni-qəni rəhmət eləsin, cəmi bütün şəhidlərimizə Allah rəhmət eləsin. Allah valideynlərinə səbir versin,
Valideynlerin canını sağ eləsin ki, belə bir igid oğul böyüdü. Allah onların canlarını sağ eləsin. Onlar olsun. Baş əyirəm onların arasında. Çok sağ olun. Qonşu Kəmət Allah rəhmət eləsin. Belə həqiqətən mərd oğlu. Allah atasına və səhəbi verir. Amin. Mən daha çox ömürdüm, xəllim danışdım. Adım Həmzə Xəlil Musaoğlu. Mən bütün şəhidlərin qarşısında baş əyirəm. Qadılarımıza can sağlığı arzulayıram. Qadılarımızın canı sağ olsun. Şəhidlərimizin hamısına Allah qəni-qəni rəhmət eləsin. Amin. Buyurun, sözünü deyirəm. Mən Allahverdiyev Balabəyə Fərhət oğlu. Əvvəla xoş gəlibsiniz. Qazilərimiz də, sizləriniz də çəkib gəlibsiniz. Röyal qardaşımızı yad edirsiniz. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Onlar ölməyib. Onlar həmişə daimi bizim qəlbimizdədir. Həmişə biz onları unutmamalıyıq, xatırlamalıyıq. Biz onların sahəsində azad nəfəs alırıq. Kəndimizdə, elimizdə, babımızda sakit, firavan, xoşbəxt yaşayırıq. Tüm şəhidləri Allah rəhmət eləsin. Röyal uşaq vaxtından bizim kəndimizdə, bizim qonşuluqda böyüyüb. Sakit, fağız, mərd, igid oğlan idi. Mərd kişi kimi, mərd, mərdcəsinə getdi. Şəhid oldu, ermənilərə qalib gəldi. Allah ona rəhmət eləsin. Tüm şəhidlərin ruhu şad olsun. Tüm şəhidlərin ailələrinin qarşısında biz baş əyirik. Onlar bizim uğurumuzda canlarını fəda etdilər. Bizim balalarımızın, gələcəyimizin, xoşbəxtliyimiz uğrunda onlar canlarını fəda verdilər. Allah onlara rəhmət eləsin. Amin. Canları sağ olsun. Onların böyüdən ailələrin, anaların, qardaşların, başların qarşısında baş əyirik. Allah bir də onlara rəhmət eləsin. Amin. Sağ olun. Xoş gəlirsiniz. Canınızdan sağ olun. Çox sağ olun. Əziz dinləyicilərimiz, şəhid Röyal qardaşımız oktyabr ayının 2-si Murov Kəlbəcər istiqamətində xidmətini yerinə yetirərkən vətən üçün, torpağı üçün canına keçərək şəhid oldu və şəhidlik zirvəsinə yüksəldi. Bugünkü gündə cəmi şəhid qardaşlarımıza Allahdan rəhmət diləyirəm. İmam Hüseynin Nəbülfəsin qulluğunda dursun. Şəhid ailələrinə Allah səbir versin. Qazilərimizə Allahdan şəfa diləyirəm və Azərbaycan Silahlı Qüvvələrində xidmət edən əsgər qardaşlarımızı, zabit qardaşlarımızı qorusun. Amin. Amin. Əziz izləyicilərimiz, sizinlə biz olaraq Vahid Dövlət TV kanalının region üzrə xüsusi müxbiri Elşən Quliyev. Çox sağ olun.